pərəçi yuxudayam. İnşallah hələ hər şey qabaqdadır. Bu Olimp çempionluğundan qutarmır. Final döyüşü maraqlı idi. Bütün hamıya qarşı mübarizə apardım. Çətin idi, amma öhdəsindən gəldim. Mən onsuz da illərdir fikirləşirdim ki, Olimpiyadanın çempionsam Golden Score ilə döyüşəcəm. Çünki bilirdim ki, hamı bura maksimum dərəcədə hazırlaşır. Mənim də stilim biraz Golden Score olduğu üçün, mənə Golden Scores biraz deyirlər. Əsas olur ki, qalib oldum. Həqiqətən çox istəyirdim ki, burada iminlə Fransada mən Azərbaycan himnini səsləndirim. Elə də oldu. Bütün Fransa xalqı ayaq üstə mənə, himnimə qulaq asdı. Azərbaycan xalqının himninə, bayrağına baxdı birinci yerdə. İlk Azərbaycandan mənə təbrik edən cənab prezident İlham Əliyev oldu və xanım oldu. Onlarla danışdım, təbrik elədilər. Sonra da ailəm oldu və buradakı insanlar, cənab nazir Rəşad Nəbiyevlə, cənab nazir Fərid Qaybaq təbrik elədi, sonra Elmir Məmmədli. Hamısına sağ ol deyirəm.